Hörmətli kanal izləyicilər, biz bugün Büstə Xırdalan şəhərdə mərkəzində yeni tikili binanın ikinci mərtəbəsində ümumi sahəsi 42 kvadrat olan kub çalı bir otaqdan iki otağa düzəlmiş bina evi təqdim edirik. Hal-hazırda binadayıq, mənzilin içindəyik. Bütün kameralarla təchiz olunub. Deməli, sol tərəfdə sanitar qovşağı yerləşir. Hal-hazırda yaşayış var. Deməli, burada otaq, mətbəx bir yerdə, bir otaqdan iki otağa düzəlmə mənzildir. Ümumi sahəsi 42 kvadratdır. Mətbəx, studiya yığılıb burada. Yəni, qaz kupça var. Burada qarşısında balaca bir balkonudur. Qiyməti də çox münasib. Cəmi 34 min manata. Və burada yataq otağı yerləşir. Bir dənə aboyları qalıb. Döşəməsi laminatdır, aboyları vurulmayıb, şpaklovkası çəkilib, divarlar ağarılıb, patolog rənglənib. Bir dənə aboyunu vur, hazır evdir, 34 min manata kupçalı. İkinci mərtəbədə yerləşir. Ətraflı məlumat üçün 055-070-375-25 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Yeni videomuzu izləmək üçün kanalımıza abunə olub, bildirimləri açmağı unutmayın. Sağ olun.